Salam əziz altılar. Dərsimiz kəsrlərin vurulması dərsidir. Biz artıq kəsrləri vurulmasına qədər kəsrlərin ixtisarını keçmişik. Əgər ixtisarı mükəmməl səviyyədə biliriksə, kəsrlərin vurulması bütün üçün çox asan olacaq. İki kəsri bir-birinə vurmaq üçün əvvəlcə sürəti sürətə, məxrəci məxrəcə vurmaq lazımdır. Məsələn, 1/3 * 1/2. Əlbəttə ki, 1-i 1-ə vururam, 2-ni 3-ə vururam. Yəni sürəti sürətə, məxrəci məxrəcə vururam və cavabımız nə deyicək? 1/6. Əgər həmin kəsrləri ixtisar aparmaq mümkün idisə, biz o kəsrləri ixtisar aparacağıq. Məsələn, 2/3 * 6/4. Deməli, 3-ü vuracağam 4-ə, 2-ni vuracağam 6-ya. İxtisar aparmaq mümkündür. Bəli. 6-nı 3-ü ixtisar aparıram. Hər ikisi 3-ə bölünür. Burda 1, burda 2 qalır. 4-nı da 2-nin hər ikisi 2-yə bölünür. Burda 1, burda 2 qalır. Cavabımız eləyər 1 * 2 və 1 * 2. İkilər də ixtisar gedər. Cavabımız 1/1, bir, yəni 1-ə bərabər olar. Deməli, kəsri kəsrə vuranda nə etdik? Əvvəl ixtisar apardıq, sonra isə surəti surətə vurduq, məxrəc qaldı yerində. İndi isə tam ədədin kəsrə vurulmasını izah edim. Məsələn, 26 vurulsun 13-də 7. Əgər ədədin kəsri yoxdursa, görürsüz, ədədin məxrəci yoxdursa, tam ədəd şəklindədirsə, həmin ədəd surət sayılır. Yəni 26 vurulsun 7, məxrəcdə 13 qalır. İxtisar etmək mümkündürsə, həmin kəsri ixtisar apararam. Onun içində 26 hər ikisi 13-ə bölünür, aşağıda 1, yuxarıda 2 qalır. 2-nin də 7-yə hasili 14-ə bərabərdir. Deməli, tam ədədi kəsrə vuranda həm nədədi surətə vurmaq lazımdır. Hasili surətdə yazmaq, məxrəc olduğu kimi saxlamaq, ixtisar etmək mümkündürsə, həmin ixtisarı aparmaq lazımdır. İndi keçək misallara. Səhifə deməli 32-də misal 1-ə baxırıq. Nömrə 1. 1-ci tapşırığın A bəndinə baxaq. Deyir ki, 6/1 vurulsun 5/3. Deməli, biz yazacağıq 1/3 sürətdə 6/5 məxrəcdə. İxtisarlarımızı aparaq. 3-lə 6-nı ixtisar apararam, burda 2 qalar, burda 1. 2/5 = 10 sürətdə də 1 qalar. Doğru cavabımız edəcək 1/10. Və ya xodda E bəndinə baxaq. İndi uşaqlar, mən hərəsindən bir nümunə yazacağam. Siz də səliqəli şəkildə dəftərinizə Həmin misalları yazacaqsınız. 27də 15 vurulsun, 50də 9 bərabərdir. 15 yazılır sürətdə, vurulsun 9, 27 vurulsun 50 isə məxrəcdə. O da bərabərdir. 27 ilə 9 hər ikisi 9-a bölünür, sürətdə 1, məxrəcdə 3 yazılır. 15 ilə 50 hər ikisi 5-ə bölünür, sürətdə 1, məxrəcdə 10 yazılır. 3 vurulsun 10 məxrəcdə, 3 vurulsun 1 surətdə yazılır. 3-lər ixtisar gedəcək. Doğru cavabımız edəcək 0.1. Deməli, cavabımız 0.1-i verdi. İndi keçəyik ikinci tapşırığa. İkinci tapşırıqda e, tam ədədin e, vurulmasından gedir söhbət, nömrə 2. Tam ədədin kəsrə vurulması. Məsələn D variantına baxaq. D bəndində 25 vurulsun 5-dən 3 bərabərdir. 25 sürətin sayılandır. Buruşun 3 məxrəc qalır yerində. 25-nə 5 yığdır apararam 5-ə. Burda 5, burada 1 qalar. 3 * 5 = 15. Doğru cavabımız verir 15-i. Və ya xodda E variantına baxağın uşaqlar. E variantı. Məsələn, misal 2-nin E maddinə baxağın. Misal 2-nin E bəndində deyilir ki, 20-də 21-də 17 vurulsun 51-də 6 vurulsun 14. Mən bayaqlar dedim ki, bu tam ədəd sürətin sayıdır. Ona görə mən bunu bir xətt çəkərəm, sürətdə zənd edərəm. Bərabərdir. 17 ilə 51 ixtisar gedər 17-yə, burada 1 qalar, burada 3 qalar. 21-nə də 14 ixtisar gedər 7-yə, burada 2 qalar, burada 3 qalar. Yuxarıda olacaq 6 vurulsun 2, aşağıda olacaq 3 vurulsun 3. Daha sonra bu 3-lə, bu 3 ixtisar, bu 6-la, bu 3 ixtisar gedər. Burda 2 qalacaq, burda 1 qalacaq. Çünki hər ikisi 3-ə bölünür. 2-ni 2-yə vuracam 4, 3 qalacaq yerində. Cavabımız edəcək 3-dən 4. E, yəni ki uşaqlar, ixtisar aparmağı mükəmməl şəkildə bilirsinizsə, e, kəsrlərin vurulması çox asandır. İndi keçəyəm 3-cü tapşırığa. 3-cü tapşırığın A, F, C bəndlərini izah edeyim. Deməli A bəndində 29 * 8 / 5 * 15 / 4. 15 / 4. Bərabər. Bir kəsr şəklində yazıram. 9 * 5 * 4 surətdə, 20 * 8 * 15 məxrəcdə. Deməli uşaqlar 5 * 4-ün hasilı 20 verir. Aşağıda da 20 var. Bunlar ixtisar getdi hər birindən bir qaldı. İndi keçək 9-a. 9 aşağıda 15-nə 3-ə ixtisar gedər. Bunu 3-ə böləndə 3, bunu 3-ə böləndə 5 edər. Doğru cavab 8 vurulsun 5, yəni 40 aşağıda, 3 vurulsun 1, yəni 3 yuxarıda qalacaqdır. F variantına baxaq. 36 da 11 vurulsun 55-də 2 vurulsun 18. 18 uşaqlar yəni sürətində xətt çəkməlidirlər. İndi bu şəkildə yazıram. 11 vuruqlusun 2 vuruqlusun 18 36 vuruqlusun 55 məxrəcdə. 11-nə 55 hər ikisi 11-ə bölünür. Burada 1, burada 5 qalır. 36-nə 18 hər ikisi 18-ə bölünür. Burada 1, burada 2 qalır. Yuxarıda 1 vuruqlusun 2 vuruqlusun 1, aşağıda 2 vuruqlusun 5 qalır. Bu 2-nə bu 2-ni xır gedəcək. Cavabımız elə 5-dən 1. Doğru cavab edəcək 5-dən 1. C bəndinə baxaq. 22-də 21 vurulsun 12. vurulsun 56-da 33. 21 vurulsun 12-yi vurulsun 33 surətdə, 22 vurulsun 56 isə məxrəcdə yazılır. Deməli 22 ilə 33 hər ikisi 11-ə bölünəcək. Burda 3, burda 2 qalacaq. 56 ilə 21 hər ikisi 7-yə bölünəcək. Burda 8, burda 3 qalacaq. Sürətdə 3 vurulsun, 12 vurulsun 3, məxrəcdə 2 vurulsun 8 qalacaq. İndi uşaqlar, bu 2-n 12-ə qədər burda 6 qalır. Deməli, sürətdə 3 vurulsun, 6 vurulsun 3, məxrəcə 8 qalacaq. 8-n də 6-ya qədər gedəcək. 2-yə. Yuxarıda 3, aşağıda 4 qalacaq. Deməli, cavabımız olacaq, aşağıda məxrəcdə 4, yuxarıda 3 vur 3 vur 3, yəni 27 olacaq. Doğru cavabımız 4-dən 27-yə bərabər olacaqdır. Keçən tapşırıq 4-də, tapşırıq 4-də deyilir ki, onlu kəsrləri adi kəsrlərə çevirib hasili tapın. E, a bəndinə baxaq, uşaqlar. 0,25 * 5/3. %25-i onlu kəsr şəklində bu tərside yazırıq, vurulsun 5/3. İndi ixtisarlarımızı aparacağıq. Uşaqlar, əvvəlcə bunu burda ixtisara aparaq. 100-nə 25 hər ikisi 25-ə bölündüyünə görə burda 1, burada 4 olur olub 4 vurulsun 5 aşağıda 1 vurulsun 3 yuxarıda və bu da ixtisar etməliyinə görə cavabımız 20 də 3-ə bərabər olur. Daha sonra gəlin C e, variantını yazaq. C variantını yazaq. 44 də 13 vurulsun 6.5 vurulsun 130 də 11. 44 də 13 qalır yerində. 6.5-i 10.65 10, və 130-da 11-i olduğu kimi yazıram. 6.5 yazdır e, 6.5. Düzgün onluq mənə çevirəndə 10.65 edir. İxtisarlarımızı aparaqım. Deməli 65-nı 10 hər ikisi 5-ə bölünür. Burada 2 qalar. Burada 13 qalar. Daha sonra bu 13-nı da bu 13-ü çıxsa apararam. Burada 10 qalar. Deməli məxrəcdə 44 * 2 * 10 Surətdə isə 13 vurulsun 11 oldu. Və məxrəcdə 44-ü 2-yə vuranda 88 və 88-i də 10-a vuranda 880, məxrəcdə 11-i də 13-ə vuranda 143 də surətdə yazılır. İndi uşaqlar, bunların da hər ikisi 11-ə bölünür. 143 11-ə böləndə, elə burda da bölə bilərdi, yoxdur. Bu hissə bölə. yəni də böləy. 143 11-ə böləndə 13, 88-i, yəni 880-i də 11-ə böləndə 80 edər. Cavabımız edəcək C variantında. Deməli 4-cü sualın C variantında 80-də 13. Keçək 5-ci tapşırığa. 5-ci tapşırıqda deyilir ki, adi kəsrləri onlu kəsrə çevirməklə hasili yerinə yetirək. Adi kəsri onlu kəsrə çevirəy. Məsələn, nömrə 5 A variantı. 4/3 vurulsa 0.6. Mən sizə öyrətmişəm, yəni e, mən deyəndə keçənləri 5-ci e, sinifdə oxuyanda artıq siz bilirsiniz ki, oldu kəsri adi kəsrə keçməyi e, necə edirik? 3-ü 4-ə böləndə 3-ün e, içində 4 yoxdur. 30-un içində 4 7 dənədir və orda çıxılır qalıb ikinci də yanına 0 yazıram. 20-nin daxilində də 4-5 dənədir. Onlu kəsrin adi kəsrin onlu kəsrə keçilməsi dərsinə qulaq asırsaz, yaxşı başa düşərsiniz. Vurulsun 0,16 bərabərdir. Onlu kəsri onlu kəsrə vuranda adi qayda ilə vururam. 75-i 6-ya vururam. 5*6=30, 6*7=42 və 3 də yadda 45. Virgüldən sonra burada 2, burada 1 rəqəm olduğuna görə arxadan sayıram. 1 2 3. Yəni ümumilikdə 3 rəqəm oldu. Cavabımızı edəcəyik 5-ci sual. A bəndi 0,145. Nöbətlər də o qayda ilə tamamlanacaqdır. Bu səhifədən bu qədər. 6-cı tapşırığa baxın. Altıncı tapşırıqda deməli yazılıb 25 vurulsun, birinci tapşırıqda 10.7 çıxılsın. 5 də 3 topla 2 də 1. Bərabərdir. 25 vurulsun. Məxrəcləri müxtəlif olan kəsrləri ortaq məxrəcə gətirirəm. Hamısının məxrəc 10dur. Onu 10-a böləndə 1, onu 5-ə böləndə 2, iki, onu 2-yə böləndə 5-ə bərabərdir. 1-in 7-yə hasili 7, 2-nin 3-ə hasili 6, 1-in 5-ə hasili 5. 7-dən 6-nı çıxıram 1, 1-in də özünə 5 gəlirəm 6. Belə deyək, e, 25-i 6-ya vuran da 150 və 10-a böləndə 15 edəcəkdir. 150-ni də beləcəyəm. Burdan yazaq 150 bölünsün 10, cavabımızı verir 15. Deməli 6-cı sualımızda 1-ci 6-cı altın, misal 6-nın 1-ci cavabı olacaq 15. Və qalanları da eyni tip suallardır, biraz fərqlilik var. Bu qayda nə yazacaqsınız? 7-ci tapşırığa baxaq. 7-ci tapşırıqda deyilir ki, 15 kq-nın 1/5-ini tapın. Yəni misal 7 burdan yazaq. Yəni 15-i bölürəm 5-ə, vururam 1-ə, 1/5-ini, yəni 1/5 hissəsini tapın. Biz də bilirik ki, ədədin hissəsini tapanda həmin ədədi məxrəcə bölüb surətə vururduq. Yəni 15-i 5-ə bölürəm, vururam 1-ə, cavabımız edəcək 3. Eyni qayda ilə hamısını bu qayda ilə tapacaqsınız. 8-ci suala baxaq. 8-ci sualda deyilir ki, 8.5 metrin 1/4 hissəsini tapaq. 8.5 metrin 1/4 hissəsini tapanda vurma şəklində yazıram. 5-i 1-ə vururam, 8-i 4-ə vururam. Doğru cavab ixtisar yetmədiyinə görə 32-də 5-ə bərabər olar. Gəyə qətə yə variantna baxaq. Bu A variantı idi. E variantında 25 də 13 hektarın 15 də 300 əsətini tapaq. 13-ü 13-ə vururam, 25-i 15-ə vururam. 13-ü 13-ə vuranda 169, 25 * 15-ə vuranda 250, topla 125, 375. Doğru cavabımız 375-də. 169-a bərabər olur. Məsələ 9-a deyilir ki, Məsələ 9-a deyilir ki, 800 250 qram şəkər tozudur. Xəmirin hazırlanmasına 5 də 3 stəkan şəkər tozu işlədildi. Xəmir neçə qram şəkər tozu qatıldı? Xəmir neçə qram ə, neçə qram şəkər tozu qatıldı? 250 qramın 5 də 3 hissəsini qatıblarsa, bir stəkanın 5 də 3 hissəsi 250 qramın 5 də 3 hissəsidir. 250-ni 5-ə bölürəm, vururam 3-ə. Bu demək 150 qram. Deməli 150 qram şəkər tozu qatıldı. Digər məsələləri də bu qaydada davam edərək həll edirsiniz. Bu dərs də bu qədər. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı, layk like etməyi unutmayın. Hələlik